Onu soyutturacak. Niye tutturmuşlar? Niye tutturmuşlar? Niye tutturmuşlar? Onu biz ne yapacağız? Çek acaba. Çekirəm. Sağ ol. Çek. Sən hörməti uyğu adam çəkirəm. Mənə dedi ki belə utanmırsan. 3 hektar yer qalmışdı, qalanı satmışdın. 3 hektar bu qaraqdırlı dörsən. Mən torpaq satmışam. Qaraq. Ay kişi səndən torpaq satmış. Sən də ondan dedin. 3 hektar yer qalmışdı. Ay kişi gəl bağıdı. Niyə onu əkdirdin? Söküləcək. Çəkəcəksən. Söküləcəksən. Gör başıma gələr atacaqsan. Hər yerin qaradatmadan yerdən bura gələcəksən amma qaradatmadan mal verir gələcəksən. Adamı canıq diyerek kovmuştu. Hayır dur. Utanmadın sen 3 hektar yer kalın. Demedin ki ben karaktırdım. Karaktırıyorum buradan köşmeden. Mürsel oğlum.